Allah, haydır Allah, haktır Allah, haydır Allah, haktır Allah, haydır Allah, haktır Allah. Ertuğrul, Ertuğrul, gözümün nuru, Ertuğrul, Ertuğrul. Ertuğrul görəsən hardadır? Ana, Bəli Sercan. Ertuğrul orada kılıncla məşq edir. Ha, gedək Ertuğrul'un yanına. Ertuğrul, məndə sənə çatacaq bir əmanət var. Ne emanet ana? Buyur özün bax. Allah! Ol deyince olduran, yüreklerimizi imanla dolduran, Allah'a, Zəncara, Pusata, and olsun ki çıktığım bu döyüş uğrunda Hızır Ata yoldaşım, Hazreti Ali pirim olsun, Zülfikar kılıncım, bülbül adım olsun, Zafer bizim, zafer Allah'ın olsun. Ana, nene bizi gözleyin. Gedək nənənin yanına. Nene, ne güzeldir. Allah bu bayrağı daim sənin qılıncın və ədalətinlə ucalarda dalğalandırsın. Amin. Ana, hakkın bir beyden isteği nedir? Törəni qorumaqdır oğul. Çünki bəylik törə ilə ayaqda durur. Ana, töreni kim yaşadır? Törəni haqdan qut alan bəy yaşadır. Ana, töre bozulursan ne olur? Törə pozularsa birlik qalmaz. Ertuğrul, Sercan,
İndi mənim sizə suallarım var. Bilirsinizmi ab-i həyat nədir? Xeyr, ana bilmirik. Ab-i həyat insanı diri tutan su deməkdir. Bu bədən ölüncə ab-i həyat içmiş ruh ölümsüz olur. Ab-i həyat imandır. Ab-i həyat sevgidir, Sevcan. Ana, iman nedir ana? İman insanı insan eden, ölünü dirildən, insanı Allaha qovuşduran nimətdir. Allah qəlbinizi hər daim iman üzrə etsin və hər daim sizləri iman yayanlardan, imandan xəbər verənlərdən etsin. Rəbbim, Amin, Rəbbim imanımızı qorusun. ana. Amin. Ertuğrul, artıq 2 əmanət səndədir. Bir əlində qılınc, bir əlində bayraq. Allah yolunu hər daim açıq etsin. Səfər sənin, zəfər Allahın olsun. Amin. Amin.